Şəhid ailələrinin mənzillərlə təminatı istiqamətində işlər davam etdirilir. Novruz bayramı ərefəsində Şəmkirdə Heydər Əliyev fondunun təşəbbüsü ilə Şəmkir rayon icra hakimiyyət tərəfindən Şəmkir şəhəri Nərman Nərmanov küçəsində yerləşən 4 mərtəbəli yaşayış binasından bütün məişət təminatı ilə tam təmirli 3 otağlı mənzil şəhid Alməmmədov Emin Akifoğlu ailəsinə 4 otağlı mənzil isə Şəhid Zamanov Mətləb Nizami oğlu ailəsinə təqdim edilib. Mənzillərin təqdim edilməsi mərasimində Şəmkir rayon icra hakimiyyətinin başçısı Alimpaşa Məmmədov da iştirak edib. İcra başçısı bildirib ki, hər bir şəhid ailəsi qəhrəmanlarımızın bizə əmanətidir. Hər kəs bu əmanətə hörmət etməyə, qayğı göstərməyə çalışmalıdır.